hazırda Xalça bazarındayıq. Mən Şah Əsər mağazasının qarşısındayım. Şah Əsər mağazası ilə sizləri yaxından tanış edəcəm. Biraz səbirli olun. Onu da deyim ki, çox gözəl bir xalçalar var. Şah Əsər mağazasının içərisindəyəm və çox gözəl bir xalçanın yanına dayanmışam. Həqiqətən də xalçanın keyfiyyətində söz ola bilməz. Çox yumuşaqdır, çox rahatdır. Hazırda satış meneceri Mətləb ilə həm söhbət olacaq. Buradakı mağazalar haqqında bizə məlumat verəcək. Xalçalarınız hansı ölkələrdən gətirilir? Türkiyədən gətirilir, İrandan gətirilir, İspaniyadan gətirilir. İran xalçaları bunlardır, Türkiyə xalçaları bunlardır. Merinos, Təbriz, sonra belə ağmallarımız var. Merinosun ağmallarıdır, gümüş halı var, kaşmir halı var, şahisə firması var. Necə masif çeşitlər də çoxdur. 50% indirimdir. Bir anla biri hədiyyət. Keyfiyyəti necədir xalçaların? Keyfiyyəti hər cür malın keyfiyyətinə görə qiyməti var, keyfiyyəti var. Belə təbrizlərimiz var, hər cür çeşidə var, qiymətlər də var. Sonra hər razmerlərdə də var. Qiymətlər necə, sərfəlidir ya yox? Bir anla biri hədiyyədir xanım. İndi hal-hazırda bu kampaniya sizə davam edirmi? Edir, bəli. Görürsünüz, hörmətli tamaşaçılar, əgər siz də evinizi bəzəmək istəyirsinizsə, gəlin bir xalça alın, birini də sizə hədiyə versinlər. Məsəl üçün, mən müştəriyəm və gəlmişəm, bunu xoşum gəlib almaq istəyirəm. Bunun qiyməti və keyfiyyəti haqqında? 250 manatdır. İkinin yunla ipəyin qatışıqlı. Əgər siz də almaq istəyirsinizsə, gəlin bu Təbriz xalçasından alın, hətta o balaca xalçanın da hədiyə götürün. Mətlə, belə bir sual verim. Xalçanın keyfiyyəti olub-olmamağını necə müəyyən etmək olar? Xalçanın əsası keyfiyyəti toxunuşundadır, sıxlığındadır. Var 1500 sirmə, var 2020, hər malı keyfiyyətində bir qiymət də var. Bu Türkiyənin Merinos firmasıdır, Şahəsərinin Merinos firmasıdır. Bu 2003-dədir, bu 3500 sirmədir sıxlığı. Bəs yaxşı, uşaq üçün xalçalar varmı? Bəli, gedək onlara da baxaq. Gördüyünüz kimi bu xalçanın üstündə cizgi film qəhrəmanları var. Uşaqların otağı üçün daha maraqlı olan bir xalçadır. Bayaq dediniz ki, kampaniyalarınız da olur. Necə faiz indirimlər edirsiniz? 55% indirimdir, özü bir anla biri hədiyə. Məsəl üçün, mən bu xalçanı almaq istəyirəm. Bunun əsl qiyməti? Bunun qiyməti 165 manatdır. 55% indirimdir, mən 90 manata verərdim. Mən elə gəlir ki, çox sərfəli bir qiymətdir. Gəlin siz də Şah Əsər xalça mağazasını bu indirimlərdən, qiymətlərdən yararlanın. Çox maraqlı bir tərzdir. Həqiqətən, qırmızı ilə qaranın qarışığından olan bir xalçadır. Dəri ilə olan xalçalarımız da var. Gəlin, gedək, baxaq. Bu pələng dərisi ilə olandır. Bəli. Orijinal bir xalçadır. Ümumiyyətlə, Təbriz xalçaları ilə Türkiyə xalçalarının fərqi nədədir? Model cəhət, modelinə görə fərqləri var. Məsələn, keyfiyyətdən də hər Türkiyənin də keyfiyyətçisi var, İranın da keyfiyyətçisi var. Yəni, belələr var, bunlar da yaxşıdır. İran da, yəni, klasik modellərə, avantqard stillərə salır. Amma avantqard isə, avantqardda ancaq avantqard stilli yerlərə salır, klasik modellərə salınmır. Məsələn, Təbrizin var, belə naxışlar da var. Çox gözəldir, əl işi çox gözəldir. Bunun içində hər rəngli var. Buna 55 rəng deyirik biz buna. Toxunuşuna görə, sıxlığına görə, bu 3000 ilmədir sıxlığı. Sonra bunun başqa rəngləri də var. Bu isə əl işidir, xanım. Mənə gəlir ki, bu daha gözəldir. Bu əl işidir. Bunun qiyməti neçədir? 100 manat. Hörmətli tamaşaçılar, Şah Əsər mağazasında yəqin ki, bütün xalçaları gördünüz. Əgər siz də bura gəlmək istəyirsinizsə, evinizi bəzəmək istəyirsinizsə, cehizi almaq istəyirsinizsə, üz tutun Şah Əsər xalça evinə. Bu xalça mənim diqqətimi çəkdi. Səhv eləmirəmsə, bu yeni bir xalçadır. Bu, bir həftə olan malıdır, 2014-dün modeldir. Bu, ipəklə yunun qaçıqdır. Bu, ipək deyəndə ki, yəni götürüb qaldırmaq eləmək yüngüldür. Bax, görürsünüz, əzilmir, sınmır, eləmir. Yumuşaq malıdır. Hansı firmanındır? Badən firmasının. Belə modellərimiz də var. Sonra belə var, bu həm klasika gedir, həm də avantqarda gedir. Bunun çeşidir, bunun içində rozu rənglər olan da var.
Çehre rəngi olanlar. Bir alana bir hədiyə kampaniyanız güvədədir. Nə vaxta kimi bu kampaniya güvədədir? Yanvarın 30-una kimi kampaniya davam edəcək. Çox sağ olun, dolğun məlumata görə.